Makron Fransanın şimal-şərqində yerləşən Somma departamentinin Poix qəsəbəsindəki bir ibtidai məktəbi ziyarət edib. Görüş az xarici media istinadla xəbər verir ki, söhbət zamanı bir uşaq əl qaldıraraq yediyin şillə necə idi, deyə sual verib. Sualdan sarsılan Makron özünü ələ alaraq gülümseyib və yaxşı bir şey deyildi. Bunu məktəb həyətində belə bir-birinizdə əsla etməməlisiniz. Kimisə vurmaq heç vaxt yaxşı olmaz. Etdiyi səhv idi, deyə cavab verib. Xatırladaq ki, ötən gün Fransa prezidenti Emmanuel Macron ölkənin cənub-şərqinə rəsmi səfəri zamanı yerli sakin tərəfindən şillələnmişdi.